Aziz uşaqlar, ikinci siniflər, bugünkü dərsimiz söz önlər olacaq. Deməli, baxırıq meymun uzun qulağın üstündədir. On zə üstündə. The monkey is on the donkey. Baxırıq pişik səbətin içindədir. The cat is in the basket. Baxırıq, qoyun ağacın arxasındadır. The sheep is behind the tree. Sonra burada baxırıq, keçi ağacın solundadır. The goat is on the left. The donkey is on the right. The little dog is next to. Next to yanında, yaxınlığında. Is next to the big dog. Baxırıq burada ikinci şəklə. The parrot is in the tree. The goat, yəni keçi, is behind the tree. The cat is in front of the tree. Yəni ağacın qarşısındadır. The mouse is on the donkey. The balloons are on the left hand of the dog. Biz tərəfdən baxanda sağ tərəf görsənir, amma itin əlində, itin sol əlindədir. Ona görə deyirik, the balloons are on the left hand of the dog. Yaxşı uşaqlar, bugünkü dərsimiz bu qədər, ikinci siniflərim.